alanırıq. Gündüz eşidirik sizi. Bir daha hər vaxtınız xeyir olsun Jalə. Bəli. Xocalıdayıq. Yəni bunu təsəvvür edirik və möhtəşəmdir. Bu tarixi hadisənin yaxından şahidi olmaq və bunu bu xəbəri çatdırmaq yəni fərqli hisslərdir. Burada olmaq bu auranı, buradakı bu atmosferi, buradakı bu hissləri çatdırmaq, yəni sözlə ifadə etmək hətta çətinlik çəkirəm. Bəli, biz 124 saylı Xocalı rayon seçki dairəsinin 106 saylı məntəqəsindəyik. Saat 8-də artıq proses başladı və hazırda da indi biz yavaş-yavaş o kadrları təqdim edəcəyik. Deyərdim ki, böyük bir insan izdihamı yaşanır və hər kəs burada, yəni Xocalı rayonunun yenidən qurulmasında yaxından iştirak edən insanlar, dövlət qurumlarının əməkdaşlarıdır, buradakı insanlardır, yaxınlaşırlar məntəqiyə və öz müstəqil səs vermə hüququndan istifadə edirlər və prosesi görürsünüz, məcəlliyə uyğun formada həyata keçirilir, insanlar daxil olurlar içəri və siyahıda öz adlarını tapırlar. Şəxsiyyət vəsiqələrini, sənədlərini təqdim edirlər və artıq burada onlara həmin bildirişlər verilir və ondan sonra isə yaxınlaşıb prosedura uyğun olaraq kabinədə səs verirlər. Və təbii ki, qeyd etdiyimiz kimi öz namizədlərini həmin siyahıda tapıb, həmin namizədlərinə səs verirlər. Bəli, 106 saylı məntəqədə ümumilikdə gün boyu 546 nəfərin səs verməsi gözlənilir ki, bu saata qədər artıq 50 nəfərə yaxın seçici məntəqəyə daxil olub və öz səsindən, yəni belə deyək də, səs vermək hüququndan istifadə edib və yenə qeyd edim ki, kadrlardan da görürsünüz ki, növbədə dayanan kifayət qədər insan var və onlar da tədricən yaxınlaşırlar və prosedura uyğun formada öz səs vermə hüquqlarından istifadə edirlər. Onu qeyd edim ki, burada həm də 107 saylı məntəqədə fəaliyyət göstərir ki, Xocalı təbii ki, rayonuna yaxın bir hissədə Əskəran qəsəbəsində və həmin 107 saylı məntəqədə də ümumilikdə 224 nəfər qeydiyyatdan keçib ki, gün ərzində də səs vermə hüquqlarından istifadə edəcəklər və təbii ki, biz bu prosesi yaxından izləyirik və gün boyu gördüyümüz, müşahidə etdiyimiz bütün yəni o müşahidələrimizi, prosesi anbaan tamaşaçılarımızın nəzərinə çatdıracaq. Qeyd etmək istəyirəm ki, buradakı yəni hazırda faktiki kadrlarda gördüyünüz insanların böyük əksəriyyəti təbii ki, fərqli məntəqələrdə qeydiyyatda idilər və amma burada işlədiklərinə görə əvvəlcədən qeydiyyat yerlərini dəyişdilər məhz Xocalı rayonuna. Çünki burada yenə qeyd edirəm ki, fəaliyyət göstərir və ona görə də burada artıq səs vermə prosesinin həyata, yəni bu prosesdə iştirak edirlər və öz səslərindən istifadə edirlər. Bəli, bizim çatdıracaqlarımız hələlik bu qədər və irəliyən dəqiqələrdə də fərqli məntəqələrdən birinə yaxınlaşacaq və oradakı prosesi də yaxından göstərəcəyik. Buyurun Jalə, söz sizdə. Təşəkkür edirəm Gündüz ətraflı məlumatınız üçün. Bəli, Gündüzlə Xocalıdan bağlantı yaratdıq. Bizi Xocalıya, Su Qovuşana, Zəngilana aparan insanlar var ki, onlara borcluyuq. Bu da bizim igidlərimizdir, qəhrəmanlarımızdır. Yeri gəlmişkən şəhidlərimizi hörmətlə yad edir, qazilərimizi Allahdan şəfa diləyirik. Növbəti bağlantımız Zəngilana olacaq. Habil Aslanoğlu bizimlə bağlantıdadır. Habil, bir daha sabahınız xeyir olsun. Buyurun, seçki prosesi necə gedir, nələr müşahidə edirsiniz, aktivlik müşahidə olunur mu? Sizdən eşidək. Bəli, sizin də qeyd etdiyiniz kimi işğaldan uzaq olan ərazilərdə demək olar ki, seçicilər daha haqlıdır. Çünki onlar 31 il bu torpaqların həsrətini çəkdilər və ilk dəfə 31 ildən sonra bu torpaqlarda milli seçkilərində iştirak edirlər və öz namizədlərini seçmək üçün gördüyünüz kimi operatorumuz göstərsin. Yəni bütün seçicilər aktivlik nümayiş etdirir. Yəni, onda bildirir ki, 25 saylı Zəngilan Qubadlı Dairə Seçki Komissiyasının nəzdində olan 33 saylı seçki məntəqəsində 273 nəfər seçicinin səs verməyə gözlənilir. Baxmayaraq, operatorumuz göstərsin. Yəni, axın var bura, seçicilər hər birisi burada seçkidə fəal iştirak etməyə çalışır. Bunların bir qismi
Yani 603 nəfəri Ağalı kənd sakini olsa da, digərləri isə ərazidə çalışan işçilərdir ki, onlar vətən müharibəsindən sonra bu torpaqlarda, bu torpaqların bərpa olunması üçün necə deyirlər, canı qəlbdən şükürə gedən və torpaqların bərpa olunması yolunda öz canlarıyla, belə canlarıyla çalışan işçilərdir ki, ərazidə tikinti şirkətlərindən çalışan işçilərdir. Biz verilişimizin irəliləyən dəqiqələrində də yenidən Habillə əlaqə saxlayacaq və prosesi müşahidələrini, daha doğrusu, bizimlə bölüşməsini xahiş edəcəyik. Hələliksə su qovuşana bağlanırıq. Xəyalə Mürsəl bizimlə bağlantıdadır. Xəyalə, buyurun, seçki prosesində kim müşahidələrinizi bizimlə bölüşün, zəhmət olmasa? Salam, hər vaxtınız xeyir bir daha. Bəli, su qovuşanda, deməli 97 saylı tərtər Naftalan Göranboy Dairə Seçki Komissiyasının, deməli 58 saylı məntəqəsi yerləşir su qovuşanda. Deməli 6 komissiya üzvündən ibarətdir bu məntəqə. 162 seçicinin bugün səs verəcəyi gözlənilir. Səhər saatlarından da biz bağlantılarımızda göstərmişik. Burada böyük bir seçkiyə start verilməzdən əvvəl böyük bir növbə var idi və hazırda da o növbə davam eləyir. Hər kəs gəlib öz səs hüququndan istifadə eləyir. Həmin seçicilər əsasən ötən ilin martında, deməli, Talışa köçürülən sakinlərdir. Bilirsiniz ki, 20 ailədən ibarət sakinlər Talışda hazırda da yaşayırlar onlarda və bilirsiniz ki, su qovuşanda abadlıq quruculuq işləri tam sürəti ilə davam edir və bu abadlıq quruculuq işlərində çalışan vətəndaşlarımızdır ki, səs vermədə iştirak edəcəklər onlar bugün və bu seçicilərdən seçilənlər var, belə ki, onlardan ən gənci ilk dəfə səs verəcək 18 yaşı demək tamam olmuş şəxsdir, bu Səbinə Allasovadır, o da bugün səs verəcək və ən yaşlı seçiciləri də var su qovuşanda, deməli o isə Paşa Omarovdur, 86 yaşı var, onların birazdan gələcəyə gözlənilir və səs vermədə iştirak edəcəyə gözlənilir. Həyətdə exit poll quraşdırılıbdır, deməli, xüsusi komandalar, sorğular toplayaraq atılır exit poll qutularına ki, bu da şəffaflığı bilirsiniz ki, təmin etmək üçündür. Beləcə, səs vermə su qovuşanda tam axarı ilə davam edir. Biz irəliləyən dəqiqələrdə Ağdərədən bağlanmağa, Ağdərədə yerləşən 59 saylı məntəqədən məlumatları ötürməyə çalışacaq. Dostlar, buyurun, söz sizdədir. Xəyalə, ətraflı məlumat.